rayon icra hakimiyyətində veteranlarla görüş olub. Qeyd edilib ki, məhz Ulu Öndərin təşəbbüsü ilə 1994-cü ildə Böyük Vətən müharibəsi iştirakçılarının üzləşdikləri tarixi ədalətsizliyə son qoyulub. Həmin ildən 9 may Azərbaycanda yenidən qələbə günü kimi rəsmiləşdirilib və dövlət bayramları sırasına daxil edilib. Ölkəmizdə müharibə veteranlarına göstərilən diqqət və qayğı ölkə prezidenti cənab İlham Əliyev tərəfindən bu gün də yüksək səviyyədə davam etdirilir. Veteranlara səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin təqdim etdiyi medallar və rayon icra hakimiyyətinin hədiyyələri verilib. Tədbir bayram süfrəsi arxasında konsert proqramı ilə davam etdirilib. Qeyd edək ki, Qobustanda hazırda 13 böyük vətən müharibəsi veteranı yaşayır ki, onların üçü Sovet İttifaqı qəhrəmanıdır. Şəmsdan Fikrətli, Rəşad Aydın, Dünya TV.